Yenidən qurulan Laçın şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Paytaxtın Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən bugün növbəti köç kervanı yola salınıb. Bu mərhələdə Laçına daha 23 ailə köçürülüb. Bu sabahı səbirsizliklə açan daha 23 ailədə illərin Laçın həsrəti könüllü, təhlükəsiz, ləyaqətli şəkildə nəhayət ki saatlar sonra Vüsala dönəcək. 31 il, 4 ay, 3 gündən sonra baxın mən gedəm evə. 35 yaşından oradan çıkmışam, 5 yıl ondan qabaq orada 30 yaşında mən ağacaymışam. Gittim gördüm nə boydadır, uzanır o boyda. Bu dəfə köçürülən 83 nəfərdən ibarət 23 ailə Laçında vaxtı ilə yaşadıqları işğaldan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaq. Allahın köməkliyi ilə Laçına gedirik. 31 ildən sonra Laçında gözəl həyatımızı, gözəl dövrümüzü, bundan qalan sonraki ömrümüzü orada yaşamaq arzusundayıq. Əsas odur ki, torpağıma qayıdıram. O məni çox sevindirir. Bugünü həsrətlə gözləmişik, neçə illər gözləmişik. Belə gətirmək olmur, o qədər həyəcanlı oluruq, o qədər sevincli oluruq. Hər kəsə təşəkkürümüzü bildiririk. Çıxanda 23 yaşım var idi. İndi 54 yaşında geri qayıdıram. Allah prezidentimizə can sağlığı versin. Şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində biz bu günü yaşayırıq. Bununla da Laçın şəhərində 295 ailə, yəni 1135 nəfərin daimi məskunlaşması təmin edilib. Fidan Səfərpər, Vizil Qaroğlu, Space Xəbər.